Deməli, 20-ci sualına davam edirik. Blok tipli suallara. 19 ilə 20 eynidir uşaqlar. 19-u başa düşmüsünüzsə 20-ni özünüz həll edə bilməlisiniz. Yenə də mən izah eləyəcəm. Amma siz özünüz eləməyə cəhd eləyin əvvəl. Deməli uşaqlar, sinus 2x, kosinus 2x görürük. Bundan ya sinusa keçək, ya kosinusa keçək. Buradan da 4-4-dən ikisini veririk. Hara uşaqlar? 4-ü sanki 2 vur 2 kimi yazırıq. Sinus 2x, kosinus 2x-a. Yəni bu 2-ni sinus 2x, kosinus 2x-a verdik. Bax belə. Böyükdür kökdə 2. Niyə bunu eləyirik uşaqlar? Sinus, yəni həm sinus var, həm kosinus var burada. Yəni bunu bu bərabərsizliyi həll etmək üçün birinə keçməliyik. Bu da eləyir 2 vuraq. Bu düsturu xatırlayırsınız yəqin ki. 2 sinus 2x, kosinus 2x sinusun 2 qat arqument düsturudur. Sinus neçə olacaq uşaqlar? Bunun 2 qatı da təbii ki 4x. Məsələn, burada 3x, 3x olsaydı, sinus 3x, kosinus 3x olsaydı, nə olacaqdı? Sinus 6x olacaqdı. Böyükdür, bərabərdir, kökdə 2. İndi uşaqlar, hər iki tərəfi 2-yə bölürəm. Sinus 4x, böyük, bərabərdir, kökdə 2, bölünsün 2. Vəssalam, gəldik sadə trigonometrik bərabərsizliyə. Birinci video dərsdə belə misallar izah eləmişdik. İndi bunu keçək bu tərəfdə yazaq. Deməli, nə edir uşaqlar? Sinus 4x, təzdən yazıram. Sinus 4x, böyük, bərabərdir, kökdə 2, bölünsün 2. İndi vahid radiuslu çevrə çəkirəm. Çevirəm, xoş olmaya bilər. Deməli, uşaqlar, kökdə 2 böl 2-ni tapıram. Nə, hansı hansı ox üzərində? Ordinant ox üzərində. Çünki biz bilirik ki, sinus x, y-ə bərabərdir. Deyək ki, olsun bura. Tam kökdə 2 böl 2. Buradan x-a paralel xətt çəkirik. Yəni bizə bu bucaq və bu bucaq lazımdır. Düzdürmü? Yəni belə də başa düşə fikirləşə bilərsiniz. Kökdə 2 böl 2-ni harda alırsınız? 45 dərəcədə alır. Yəni bu bucaq 45 dərəcədir. Pi böl 4-dür. O birisini harda alır? 135 dərəcədə. Bəli, pi minus. Yəni 180 minus 45 alır da. Yəni belə də düşünün. Sinus alfa. Sinus 180 minus alfaya bərabərdir. O açıdan da, bütün açılardan da. Bura nə olur? Pi minus. Pi böl 4. Aydın oldu. Yəni 180 minus 45. Bu bucağı da tapdıq. Buranı, bizə bura lazımdır. Çünki böyükdür deyir də. Kökdə 2. Yəni bura kökdə 2 böl 2 deyim. Baxın bura. Oradan yuxarısı lazımdır bizə. Yəni, bu hissə. Aydın oldu. İndi saat əqrəbinin əksi istiqamətində bucaqları işarə edirik. Deməli, bizim 4x-ımız nədən kiçikdir uşaqlar? Pi minus pi böl 4-dən qısacası 3 pi böl 4 yaza bilərik. Nədən böyükdir uşaqlar? Pi bölünsün 4-dən. Təbii ki, bunun bütün hallarına, mümkün hallarına baxmaq üçün 2 pi qaları unutmuruq yazmağı. Aşağıdan yazım istəyirsiniz. 4x kiçikdir. Burada kiçik, böyük bərabər olduğuna görə bunları da, bu işarələri, yəni bunlar, bu ciddi bərabərsizlik deyil. Bu şəkildə yazmalıyıq. 3 pi böl 4 üstə gəl 2 pi k. Bunu da pi böl 4 üstə gəl 2 pi k. Belə, səliqəsiz oldu, bilirəm. İndi hər tərəfi, bərabərsizliyin hər tərəfini 4-ə bölürük. Niyə? Çünki bizə 4x yox, x lazımdır. X kiçik bərabərdir 3 pi böl 16 üstə gəl 2 pi k-nı da 4-ə böləndə pi k bölünsün 2. Düzdürmü? Düzdür. Böyükdür. X böyük bərabərdir nədən? Pi böl 16 4-ə böldük. Üstə gəl pi k bölünsün 2. Bu bizim oldu cavabımız. Yəni, bu bizdə nə aralıq şəklindədir? Bəli, interval şəklindədir və ikisi də qapalı intervaldır bu işarələrə görə. Aydın oldu? Baxın, bu işarələrə görə. Hə, indi cavabımız hansı olacaq? Y variantı, düzmü? Pi böl 16, üstə gəl pi k böl 2, 3 pi böl 16, üstə gəl pi k böl 2, k daxildir, zətə bildiyimiz bir şeydir. İnşallah aydın oldu. Məncə çətin sual deyildi. 19-dan eyni idi. Keçdi ikinci suala, yəni 21-ci suala. Deməli, uşaqlar, bu artıq kvadrat tənliyə gətirilən bərabərsizliklərdir. Əgər kvadrat bərabərsizlik mövzunu başa düşmürsünüzsə, açın, video var, izləyin, sonra buna baxın.
Əgər başa düşürsünüzsə də, işinə davam eləyək, işləyək. Deməli, biz nə edirik? Sinus kvadratı x, üstəgəl sinus x çıx 1. Biz bundan keçməliyik niyə uşaqlar? Bunu vurğularına ayırmalıyıq, düzdürmü? Bu bərabərsə, kvadrat bərabərsə həll eləmək üçün. Ona görə, gəlin sinus x-a bir dəyişən deyək ki, alışa gəldiyimiz bir yön yoldur da bu. Sinus x olsun. Nə, hər hansı bir dəyişən. X deməyim, çünki x artıq arqumentdir bizdə. Sinus x bərabər də a olsun. Hər hansı bir dəyişən. A, B, C, D. Ürəyiniz nə istəyir? O zaman nə olur bu uşaqlar? 2a-nın kvadratı üstə gəl a. Sinus x arda gördünüz, a yazırız. Qısacası çıx 1, böyükdür 0. Və salam, bu oldu bizim kvadrat bərabərsizliyimiz. İndi bunu vuruqlarına ayıram. Necə ayıram? İstəyirsiniz diskriminantla eləyin, istəyirsiniz çarpaz hasillər üsulu ilə eləyin. Mən çarpaz hasillər üsulunu kanalda izah elədiyimə görə və mənə də o asan gəldiyinə görə çarpaz hasillər üsulu ilə eləyəcəm. Nədir çarpaz hasillər üsulu? Onu izah eləməyəcəm. Sadəcə burada göstərirəm. 2A və A şəklində yazıram bunu. Yəni, vuranda 2A-nın kvadratı eləsin. Aydın oldu və qarşısına da bu mənfi 1-i görürsünüz, axırda sərbəst həddi. Elə yazmalıyam ki, məsələn, mənfi 1 və 1 yazsam, bunları bir-birinə vursam mənfi 1 eləyirmi? Bəli. Sonra bunlar çarpaz vurub topladığım zamanda uşaqlar mənə bax bu A-nı verməlidir. Aydın oldu, yəni deyirəm, bu 1 10 saniyədə çarpaz hasillər üsulunu izah eləyə bilmərəm. Açın videonu, zəhmət olmasa baxın, sonra istəyirsiniz qayıdın bura. İndi uşaqlar, bunu qarşı-qarşıya, elə bir ki, topluyuram, gözlüyüm deyəm. Baxın, elə bir ki, bu birinci vurğun bu olur. 2A minus 1, çünki bunun işarəsi minusdur. Bu da A plus 1. Aydın oldu, elə bir ki, bir vurğun budur. 2A minus 1. Qarşı-qarşıya topluyursunuz, heç nə eləmirsiniz. A plus 1. Aydın oldu, indi bərabərsizliyi yenidən istəyirsiniz yazaq. Deməli, 2A minus 1, bu şəkildə yazıram, 2A minus 1 və A plus, bir deyək uşaqlar, daha səliqəli yazım, A plus 1. Nədir? Böyükdür 0. Əssalam, yazdıq. İndi uşaqlar, A-nın yerinə sinus x-i artıq qoyun. Yəni, çünki artıq bizi vuruqlara ayrına kimi dəyişən lazım idi. Aydın oldu. 2 sinus x çıx 1 və sinus x üstə gəl 1 böyükdür 0. İndi uşaqlar, baxın, sinus x-in, baxın, bu mörtərzəyə baxın. Sinus x-in ala biləcəyi qiymətləri bilirik. Mənfi 1, müsbət 1 aralığında. Bu mörtərzənində biz bu aralıqda qiymət qoyduğumuz zaman həmişə müsbət aldığını görürük. Bu ciddi bərabərsizlik deyə mənfi 1 halına heç baxmırıq onsuz da. Buranın hər zaman müsbət olduğunu biliriksə, burada hər zaman müsbət olmalıdır ki, müsbət bir vurğu, digər müsbət vurğa vurğumuz zaman nəticə müsbət olur da, düzdür mü? O zaman 2 sinus x minus 1 də müsbət olmalıdır. Düzdür mü? Düzdür. Yəni, bu da müsbət olmalıdır. 2 sinus x minus 1 böyükdür 0. Aydın oldu. İndi bu bərabərsizlik, sadə bərabərsizlikdə həll eləyə 2 sinus x böyükdür 1-dən. Hər iki tərəfə 1 əlavə eləyin və yaxud da 1-i o tərəfə keçirin. Ürəyiniz nə tərs deyir, fikirləşin. Hər iki tərəfini 2-yə bölürəm. Sinus x böyükdür 2-də. Vəssalam, bu da indiyə kimi elədiyimiz sadə trigonometrik bərabərsizlikdir. Yəni, buradan, uşaqlar, elə bir ki, baxın, bundan buna gəldik. Aydın oldu, çətindir mi? Xeyir, məncə. İndi, yəni, vahid radiusu çevrə çəkirik. Buna çevrə demək olarsa. Deməli, sinus x-in y olduğunu bilirik və 2-də 1-i qeyd edirik. Y-ox üzərində 2-də 1. Və buradan bu şəkildə x oxuna paralel xətt çəkirik. Bizə hansı lazımdır? Böyük hissəsi lazımdır, düzdür mü? Böyük hissəsi də buradır, yəni yuxarı hissəsi də bu xəttin. Bu 2-də 1-i harada alır bu sinus x? Bəli, 30 dərəcədə, yəni pi bölünsün 6. Burada pi minus pi bölü 6-dır, yəni 180 çıx 30-dur, yəni 150 dərəcə və yaxud da nə deyək, pi minus pi bölü 6-nı birbaşa çıxıb 5 pi bölü 6 yazsam başa düşərsinizmi? Bəli, başa düşərsiniz, artıq çox elədik də buna aid, düzdür mü? İndi x bərabərdir, yazırıq, nədən kiçikdir? 5 pi bölü 6-dan, 5 pi
1/6-dan, yəni 150 dərəcədən. Nədən böyük uşaqlar? 30 dərəcədən. İndi biz bunun bütün hallarını yazmalıyıq, düzdürmü? X kiçikdir 5 pi böl 6 üstə gəl 2 pi k pi böl 6 üstə gəl 2 pi k. Aydın oldu. Yəni bu işarədə ciddi işarə olduğuna görə açıq interval olacaq. Bu da hansı varianta uyğun gəlir? Bəli, C variantına. Baxın, C variantına uyğun gəldi. 5 pi böl 6. Bu tərəfdə pi böl 6. Bu tərəfdə K'da daxildir. Z. İnşallah mənim yazımdan bir şey anlayırsınız. Kiçikdir. Belə, keçdiyi növbətdə misala. Yenə deyirəm, çarpaz hazirlər üsulu sizə burada biraz qaranlıq qalmış ola bilər. Onu da açın. Videonun linkini bu videonun altına qoyacağım. Baxarsınız. Heç çətin deyil. Deməli, bununla bunu topluyursunuz. Bir vuruq bu olur. Bununla bunu topluyursunuz. Bir vuruq da bu olur. Və vuruqlara ayırmış olursunuz kvadrat 3 ədlinin kvadratını. Kvadrat 3 ədlinin. Üçüncü sual. Yenə eyni tip misaldır uşaqlar. Bu dəfə də kosinus x-a. 1, A, B, S deyəcəksiniz. Aydın oldu. Yazıram. Deməli, 2 A'nın kvadratı çıx 3 A üstə gəl 1 çıx bərabərdir 0. Yəni, nəyə A dedim? Kosinus X A dedim də. Kosinus X bərabərdir A dedim. Aydın oldu. 2 A kvadrat çıx 3 A üstə gəl 1 kiçik bərabər 0. Nə etməliyəm? Bunu vuruqlarına ayırmalıyam. Necə ayırıram? Çarpaz hasillər üsulu ilə. Buna deyirəm uşaqlar nə? 2 A vur A kimi göstərəcəm. Yəni 2 A'nın kvadratı. Düzdürmü? Buna da nə deyirəm uşaqlar? Mənfi 3 A olduğuna görə bura mənfi 1. Bir dəqiqə. Bu elə bir ki, belə yazsam. Mənfi 1. Burada bir, bu şəkildə yazım. Mənfi 1. Mənfi 1. Bunlar da bir-birinə vuranda müsbət 1 eləyir. Deyib ki, bu 2 A-nı A-ya vuranda 2 A kvadratı eləməlidir. Mənfi 1 də mənfi 1-ə vuranda müsbət 1 eləməlidir. Altına yazdıqlarım. Və çarpaz vurub topladığımda da bax, bu 3 A eləməlidir. Mənfi 3 A eləməlidir. Aydın oldu. Bunu çox misal elədikcə insan əl alışır, göz alışır bu şəkildə. Artıq mənim vuruqlarım bəllidir. Bir vuruğum 2 A minus 1. O birisi vuruğum da A minus 1. Ay, nə oldu? Gətirirəm. Burada yazıram artıq bərabərsizlik şəklində. 2 A minus 1 və A minus 1 kiçik bərabərdir 0. Ay, nə oldu? Oldu. İndi uşaqlar A'nın yerinə artıq yəni vuruqları ayırandan sonra gətirin kosinus x-i olduğu kimi yazın. Yəni 2 kosinus x çıx 1 və kosinus x çıx 1. A'nın yerinə yazdıq artıq. İndi uşaqlar, mənə kiçik bərabərli 0 hissəsi lazımdır. Düzdürmü? Düzdür. Onsuz da bilirəm ki, kosinus x-in aldığı qiymətlər mənfi 1 ilə 1 arasındadır. Və bura hər zaman onsuz da kiçikdir 0 alınacaq. Düzdürmü? Yəni, deyirəm, bunun aldığı ən böyük qiymət 1-dir. Və 1-dən də 1 çıxanda olsa 0 eləyir. O da daxildir, yəni. Bu işarədən də görürük. Yəni, bura hər zaman 0 və 0-dan kiçik qiymətlər alır. Mənfi yazıram. İndi mənə bura müsbət alınmalıdır ki, uşaqlar. Aydın oldu. Bura müsbət alınmalıdır ki, vurduğum zaman kiçikdir. Bərabərdir, 0 olsun. Aydın oldu. Yəni, mən bu 2 kosinus x minus 1 böyük bərabərdir 0 götürməliyəm. Bir o tərəfə keçirirəm. 2 kosinus x böyük bərabərdir 1-dən. Hər iki tərəfi 2-yə bölürəm. Kosinus 2 x-i deyil axı kosinus x-də. Kosinus x böyük bərabərdir 2-də 1-dən olur. Və buradan oyanı sadə trigonometrik bərabərsizlikdir. İkinci video dərsdə kosinusu izah eləmişdik. Açıb baxa bilərsiniz. Buradan oyanı sadə deyən. İndi yəni vahid radiuslu çevrə çəkirik. Və biz bilirik ki, kosinus x nəyə bərabərdir? X-a bərabərdir. X üzərində 2-də 1-i qeyd eləyirik. Və bu dəfə də y oxuna paralel bu şəkildə çəkirik. Və bizdən böyükdür deyinə görə biz bu hissəsinə baxırıq. Düzdür? Yəni, x-ın böyükdür hissəsinə. Yəni, bura baxırıq. Biz bilirik ki, kosinus x 2-də 1-i harda alır? Bəli. Alır. Pi bölünsün. 3-də. Pi böl 3-ü bura qeyd eləyirik. Pi böl 3-də. O birisini harda alır? Mənfi pi böl 3-də. Onsa biri kosinus üçün funksiyadır. Və biz x nədən kiçikdir, nədən böyükdür deyəndə deyirik ki, x kiçikdir.
pi bölünsün 3'ten, yani pi böl 3 60 dereceden neden büyüktü? Mənfi pi bölünsün 3'ten. İndi biz bunun bütün dövrlərini də yazmalıyıq, uşaqlar, yazmalıyıq. X kiçikdir pi böl 3 üstə gəl. Dövrü nədir? 2 pi k. Və böyükdür. Mənfi pi böl 3 üstə gəl 2 pi k. Və salam. Bu da bizim olur uşaqlar cavabımız. Cavab da hansı varianta uyğun gəlir? Biz bu işarələri mütləq bu şəkildə qoymalıyıq. Unutmayaq. Bax, buna görə. Aydın oldu. Yəni, qapalı interval olacaq. Və cavab olacaq C variantı. C variantı. Mənfi pi böl 3 də daxildir. Pi böl 3 də daxildir. Və 2 pi k-nı da yazmışıq. Keçək növbəti suala. Bu sualda da uşaqlar, 23-cü sualda görürsünüz, sinus kvadratı 2x var, bir de kosinus 2x var. Yəni, bu 23-cü sual artıq indiyə kimi elədiklərimizdən bir səviyyə daha çətindir. Yəni, iki dənə dəyişən düşünün, başa düşdünüz. Biz bununla birinə keçməliyik, ya kosinusa keçməliyik, ya da sinusa keçməliyik. Hansı rahatdır? Məsələn, sinus kvadratı 2x nədir uşaqlar? Baxın, sinus, buradan yazım, sinus kvadratı alfa, məsələn. Opsiyon taxtı oynaya bilərsiniz. Nəyə bərabərdir uşaqlar? 1 minus kosinus kvadratı alfaya bərabərdir. Bilirik də. Əsas birinci trigonometrik eyni nədir? Kosinus kvadratı alfa üstə gəl sinus kvadratı alfa bərabərdir 1-ə. İndi siz düşünün ki, alfa deyil bu, 2x-dir. Yəni, bu alfa deyil, 2x-dir. Nəsə bir fərqi var sizin üçün? Yox, yoxdur. Ona görə nə yazıram? Sinus kvadratı 2x bərabərdir nə? 1 minus kosinus kvadratı 2x. Bunu alfa olaraq düşünün. X olaraq düşünün. Yəni, fərqi yoxdur. Nə olaraq düşünürsünüz də düşünün. Birinci trigonometrik eynilik qədər sadədir bu. İndi gətirirəm burada, yerinə yazıram. Harada uşaqlar? Mənə verilən kvadrat bərabərsizlikdə 2 buraq. Sinus kvadratı 2x-in yerinə yazıram. 1 minus kosinus kvadratı 2x. Niyə yazıram uşaqlar? Bir məçhulu bərabərsizliyə keçmək üçün. Çıx 5 kosinus 2x üstə gəl 1 böyükdür 0. İndi uşaqlar, kosinus 2x-a yəni bir dəyişən deyirəm. A deyirəm, B deyirəm, nə deyirəmsə deyirəm artıq. Kosinus kvadratı, yox, kosinus 2x-a. Kosinus 2x bərabərdir A. O zaman bu nə olur uşaqlar? 2 vuraq 1 minus A'nın kvadratı, düzdür, çıx 5 A, üstə gəl 1, böyükdür 0. Düzdür mü? Düzdür. İndi vurub açıram. 2 çıx 2 A'nın, niyə vurub açıram? Yəni, mən bunu vuruqlarına ayırmalıyam da. Çıx 5 A, bayaq, bundan qabaq 2 misal necə həll elədimsə, eyni sunu. İndi uşaqlar, mənfi 2A'nın kvadratını birinci yazaq. Sonra çıx 5A'nı yazaq. Normal hala gətirək də. Kvadrat bərabərsizliyi. Bu 2 ilə 1 də 3 eləyir də. Üstə gəl 3. Yəni bu 2 ilə bu 1. Böyükdür 0. İndi uşaqlar, hər tərəfi mənfiyə vurum ki, A'nın kvadratında müsbət bir ədəd alım. Hər tərəfi mənfiyə vuranda 2A'nın kvadratı. Üstə gəl 5A. Çıx 3. Təbii ki, işarə nə olur uşaqlar? Hər tərəfi, bərabərsin, hər tərəfi mənfiyə vurduğumda işarə dəyişir. Kiçikdir, sıfır olur. İndi uşaqlar bunu, yəni vuruqlarına, bu indiyə kimi elədiklərimin məqsədi nə idi? Bunu vuruqlarına ayırıb həll eləmək üçün. Aydın oldu? Biraz balacalaşdırım. İndi yazıram bunu 2A kvadratına nə şəkildə göstərə bilərəm uşaqlar? Bəli, 2A və A şəklində yazsam, vursam 2A'nın kvadratı eləyir də, düzdür mü? Mənfi 3-ü nə şəkildə göstərə bilərəm? Mənfi 1 və 3 şəklində. Niyə bu şəkildə göstərəm? Vuranda mənfi 3 alıram, bunları alt-alta vuranda. Burada da 2A'nın A'nı vuranda 2A kvadrat alıram. Çarpaz vurub topladığım zamanda 2A vur 3 eləyir 6A. A vur mənfi 1-də mənfi A. Topladığım zamanda 5A alıram. Çarpaz hasilləri üstü budur yəni. İndi mənim artıq vuruqlarım bəllidir. 2A çıx 1 bir dənə vuruğumdur. A üstə gəlsin 3 də digər vuruğumdur. Aydın oldu. İndi bu şəkildə yazıram. Biraz da balacalaşdıram. Deməli 2A minus 1
Öbürsü de A plus 3. Vuruqları ayırdım. Böyükdür nədən? Sıfırdan. Uşaqlar, böyükdür sıfırdan, yox, kiçikdir sıfırdan. Burada işarə dəyişdi, fikir verin. Çünki mənfiyə vurdum axı hər tərəfi. Kiçikdir sıfırdan. İndi uşaqlar, A'nın yerine artıq ürək rahatlığı ilə kosinus 2x qoya bilərəm də. Burada əvəz eləmişdim, yadınızdadır. Baxın. İndi qoyaq. Nə qoyuram? 2 vuraq kosinus 2x çıx 1 və kosinus 2x üstə gəl 3. Kiçikdir 0. İndi uşaqlar fikir verin. Mən bilirəm ki, kosinus 2x-in aldığı qiymət 1 mənfi 1 aralığındadır. İstəyir kosinus 2x olsun, istəyir kosinus 2000x olsun. Yəni bunun aldığı qiymət bəllidir. 1 mənfi 1. Onun da üstünə 3 gələndə onsuz da bura nə edir uşaqlar? Müsbət edir. Aydın oldu? Bu baxın bu bura. İndi bura mənfi eləməlidir ki, mənfini müsbətə vurum ki, kiçikdir 0 alınsın da. O zaman mən hansı bərabərsizliyə baxıram artıq? Bəli, 2 kosinus 2x çıx 1 kiçikdir 0 bərabərsizliyinə baxıram. İndi bu bərabərsizlik sadə bərabərsizlikdir. Düzdürmü? Düzdür. Gəlin yəni, burada nə deyək? Deməli, 2 kosinus 2x çıx 1 kiçikdir 0 bərabərsizlik. İndi biri hər tərəfə bir əlavə eləyirəm və yaxud da biri o tərəfə keçirəm, fərqi yoxdur. Necə istəyirsiniz fikirləşin. Kosinus 2x bir o tərəfə keçirəndə kiçikdir 1 olur. O zaman kosinus 2x da kiçikdir 2-də 1 olur hər tərəfi 2-yə böləndə. Yenə vahid radiuslu çevrə çəkirəm. Kosinus 2x kosinus x ilə eyni şeydir, düzdürmü? Kosinus x ümumiyyətlə nədir? X oxu üzərində bəli 2-də 1-i qeyd eləyirəm və bu şəkildə çəkirəm. Mənə nə deyir uşaqlar? Kiçikdir 2-də 1-dən deyir. Yəni kiçikdir 2-də bura 2-də 1-dirsə uşaqlar. Kiçikdir 2-də 1-dən, yəni x-in bu hissəsinə baxıram da, mənfi 1 2-də 1 hissəsinə. Yəni baxın bura. Çevrənin bu hissəsinə. Düzdür? 2-də 1-i harda alır kosinus? Bəli 60-da. Pi bölünsün 3-də. Belə də düşünə bilər. Yəni sanki bu bucaq 60 dərəcədə. Və mənfi pi böl 3-də. Düzdürmü? Mənfi pi böl 3-də. İndi uşaqlar, mənfi pi böl 3 deməyim düzgündürmü bura? Xeyr. Niyə? Çünki mən bu şəkildə, bu istiqamətdə gəlməliyəm. Yəni, hansı trayektoriya üzrə işarələmişəmsə çevrəni, o istiqamətdə gəlməliyəm. Aydın oldu. Ona görə bura mənfi 3 demək düzgün deyil. Yəni, mən buranı işarə eləsəydim, bura mənfi 3 deyərdim. Mən özüm qəsdən belə mənfi 3 yazdım ki, sizi çaşdırım. Görüm, çaşırsınız mı? Siz də maşallah çaşdınız. İndi uşaqlar, bura nə deməliyəm? 360 çıx pi böl 3. Yəni, 2 pi minus pi böl 3. Aydın oldu. Bax, buradan belə yazım. 2 pi minus pi böl 3. Aydın oldu. Bax, belə. Yəni, mənim böyük bucağım pi böl 3-dür. Sadə əqrəbinin əksi istiqamətində kiçik bucağım pi böl 3-dür. Böyük bucağım da 2 pi minus pi böl 3-dür. Aydın oldu. Yəni, 300 dərəcə. Yəni, burada nə yazıram uşaqlar? 2x nədən kiçikdir? 2 pi minus pi böl 3-dən. Bu da nədir? 5 pi böl 6 deməkdir. Birbaşa yazsam olar. 5 pi böl 6. Nədən böyükdür uşaqlar? Pi bölünsün 3-dən. İndi bunu bütün dövrlərinə, bütün hallarına, mümkün halları nə olacaq? 2x kiçikdir. 5 pi böl 6 üstə gəl 2 pi k dövrü. Yəni, böyükdür pi böl 3 üstə gəl 2 pi K-dan. İndi mən x lazımdır mənə təbii ki, hər tərəfi də 2-yə bölməliyəm. 5 pi böl 12 üstə gəl pi k böyükdür. Pi böl 6 üstə gəl pi k. Aynı oldu. Bu da hansı variantı uyğun gəlir? 23-cü sualda C variantına. C variantı. Aynı oldu. Oldu məncə. Açıq interval olduğuna görə. Yəni, bu mötəzə olacaqlar. Üzrümü keçdik 5-ci suala. 5-ci sualda eynən 23-cü sual kimidir. Burada da yenə kosinus kvadratı 2x-ı 1 minus sinus kvadratı 2x deyəcəyik. Aydın oldu. Qoyun yazım yaxşı. Kosinus kvadratı 2x bərabərdir. Biz bayaq nə demişdik burada?
Biz burada bayağı kosinusa keçmişdik. İndi sinusa keçəcəyik. Aydın oldu bu elə bir ki kvadrat burada sinus kvadratı 2x idi axı. Amma burada kosinus kvadratı 2x-dir. Aydın oldu. Ona görə biz burada nəyə keçəcəyik? Bu dəfə sinusa keç. Fərqi yoxdur. Hansını istəyirsiniz? Keçin. Sinus kvadratı 2x kimi yazdıq. Nəyi? Baxın bunu. Artıq sinusa keçdik. Yazıram 2 vuraq 1 minus sinus kvadratı 2x. Neçə dəqiqə oldu? 25 dəqiqə. Üstə gəl sinus 2x çıx 1 kiçikdir 0. Bunu yazdıqdan sonra uşaqlar nə edirik? Sinus 2x-a bir a deyirik. 2 1 minus a'nın kvadratı. Üstə gəl a çıx 1 kiçikdir 0. Düzdür mü? Düzdür. İndi vuraq 2 minus 2 a'nın kvadratı. Üstə gəl a çıx 1 kiçikdir 0. İndi 2 a'nın kvadratını birinci yazaq. 2 ilə də mənfi 1-i üstə gəl a'nı yazıq birinci üstə gəl a. 2 ilə də mənfi 1 üstə gəl 1 eləyir. Düzdür mü? Baxın bununla bu. Aha, kiçikdir 0. İndi hər tərəfi mənfiyə vuraq ki, qəşəng bir şəkildə kvadrat bərabərsizliyi alaq. Hər tərəfi mənfi 1-ə vuranda vurduq. Bu da böyükdür 0 edəcək. Hər tərəfi mənfiyə vurduğumuz zaman. İndi yəni çarpaz hasillər üsulu ilə bunu bu şəkildə yazıram. 2a vur a. 2a'nın kvadratı eləyir mi? Eləyir. Buradan 1 və mənfi 1 yazıram. Niyəsini indi izah eləyəcəm. 1-i mənfi 1-ə vuranda mənfi 1 eləyir. Düzdür mü? Çarpaz vurub topladığım zamanda 2a vur mənfi 1. Mənfi 2 alır. A vur mənfi 1. Müsbət alır. Bunları topladığımda mənfi a alır. Aydın oldu. İndi artıq vuruqlarımız məlumdur. Nədir vuruqlarımız? Bir vuruğumuz 2a üstə gəl 1. O birisi vuruğumuz nədir? A minus 1. Yaza bilərik mi? Yaza bilərik. Yazıq. Buradan yazsam olar uşaqlar. Burada çeviri çəkəcəm. Baxın 2a üstə gəl 1. Bu da obisi vuruqda a minus 1. Nədir? Böyükdür. 0. Düzdür mü? Çünki baxın buradan bura keçəndə mənfiyə vurduğumuza görə böyük işarə dəyişdi. İndi artıq a-nı yerinə yaza bilərik mi? Yaza bilərik. Bizə a nə vaxta kimi lazım idi? Vuruqlara ayrına kimi. Yazaq. 2 vuraq. Nəyə a demişdik uşaqlar? Sinus 2x-a. Düzdür? Yəni burada kəşki yazaydıq. Sinus 2x-a a dediyimizi. 2 sinus 2x çıx 1. Sinus 2x çıx 1 böyükdür 0. Və salam. İndi biz bilirik ki, sinus 2x minus 1 hər zaman nədir uşaqlar? Mənfidir. Niyə? Çünki onsuz da alabildiyi ən böyük qiymət 1-dir. Və qalanlarda nədir? Məsələn, 0,999, nə bilim, 0,18, 0,7, 0,5 nə olursa, 1 çıxdığımız zamanda nə olur? Mənfi olur hər zaman. Yəni, bu mənfidir. İndi bizə bu da mənfi olmalıdır ki, uşaqlar, mənfini mənfiyə vurduğumuzda böyükdür 0 eləsin. Aydın oldu? Aydın oldu inşallah. İndi 2 vuraq, 2 sinus, 2x çıx 1-i, kiçikdir 0 bərabərsizlik, sadə bərabərsizlikdir. Baxın, həll eləyək buradan. Deməli, 2 vuraq, 2 sinus, 2x çıx 1. Nə deyirik? Kiçikdir 0 deyirik. Yəni, mənfi ədədləri, mənfi olduğu halları bizə lazımdır. O zaman, 1-i hər tərəfə 1 əlavə elədiyimiz zaman 2 sinus 2x kiçikdir 1. Hər tərəfi 2-yə bölürük, düzdür mü? Buna. Sinus 2x kiçikdir 2-də 1. Bu da çox baxdığımız, yəni həllinə çox baxdığımız sadə trigonometrik bərabərsizlikdir. Nə edirik? Çevrə çəkirik. Buradan istəyirsiniz çevrəni çəkim icazənizlə. Sinus x hansı ox üzərində baxırıq sinus x-a? Bəli, y, yəni 2-də 1. Baxın burada təxminən x-a paralel çəkdik və bununla kiçik qiymətlərinə baxırıq. Kiçik qiymətlərdə bir deyək y-in baxın burdan aşağısıdır. Burdan aşağısı da çevrənin burasına uyğun gəlir, düzdürmü? Bəli. Aldığı qiymətləri qeyd eləyək uşaqlar. Deməli, sinus x 2-də 1-i harada alır uşaqlar? Pi bölünsün 6-da. Düzdür mü? Düzdür.
Biz neyse sefelemedik burada. Neyse sefelemedik. Küçüktür. Sıfır dedik. Burada demeli 2 sinüs 2x belli. Küçüktür. 2'de 1. Belli, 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 belli. Belki küçüktür. 2'de 1 de. Burada bir deyil uşaqlar. Üstə gəl bir daxı bu. Üstə gəl bir daxı. Fikir verin uşaqlar. Burada biz mənfiyə vurduğumuz zaman baxın, kiçikdir sıfır. Mənfiyə vurduğumuz zaman baxın, burada bir dənə səhv eləmişik. Fikir verin. Burada mənfiyə vurduğumuz zaman 2 a kvadrat çıx a çıx 1 yazdıq. Okey. Lap yaxşı. Yazdıq. Sonra bunu 2a plus 1 a minus 1 kimi qeyd elədik. Aha. Yəni 2 sinüs 2x 2 sinüs 2x baxın bura. Çıx 1. Olmamalı axı. Bu üstə gəl 1-dir. Baxın, baxın bura. Aydın oldu. Neyi səhv yazmışıq? Buradan bura baxın. Bu üstə gəl 1-dir. Bu üstə gəl 1 olduğu üçün burada üstə gəl 1-dir. Düzdür mü? Baxın buradan bura. Bu da minus 1 eləcək. Baxın, baxın. Üzür istəyirəm. Vaxtınızı da aldım. 2 sinus 2x bir o tərəfə keçirəndə çıx kiçikdir mənfi 1 olur. Düzdür mü? Baxın, kiçikdir mənfi 1. Bəli. İndi sinus 2x. Sinus 2x kiçikdir. Bu da bu 2-ni yazmayaq da. Aha. Sinus 2x kiçikdir. Mənfi 2-də 1-ə baxmalıyıq. Yaxşı. Ona görə də biz bunu silməliyik bu çevrəni. Yeni çevrə çəkirəm. Və bizə lazımdır. Hara uşaqlar? Mənfi 2-də 1-dən kiçik qiymətlər. Mənfi 2-də 1-də burada təxminən düzdür mü? Düzdür. Mənfi 2-də 1-dən kiçik qiymətlər də buradır. Düzdür mü? Düzdür. İndi bura uşaqlar, mən bilirəm ki, bu bucaq, hansı bucaqdır? Bu saat əqrəbinin əksi istiqamətində gəldiyimizdə mənfi pi böl. Mənfi pi bölünsün. Yəni 2-də 1-i harda alır? 30-da alır. Mənfi pi bölü 6-dır. Yəni bu istiqamətdə hərəkət elədiyimdə, yəni də saat əqrəbinin əksi istiqamətində hərəkət elədiyim zaman bu bucaqda nədir uşaqlar? Mənfi pi buradır. Burada mənfi pi üstə gəl 6 eləyir də. Yəni ki, bu tərəfə getmirəm ki, mənfi pi minus 6 yazım. Bura arxaya qayıdıram da, geriyə qayıdıram. Bu da mənfi 5 pi böl 12 deməkdir də. Mənfi 5 pi böl istəyirsiniz özünüz çıxarsınız. Mənfi 5 pi, üzr istəyirəm. Mənfi 5 pi böl. Mənfi pi üstə pi böl 6 gələndə nə eləyir? Mənfi 5 pi böl 6 eləyir. İndi 2 qısa 2-yə böləndə mənfi 5 pi böl 12 eləyəcək. İndi uşaqlar, daha həll hazırdır. Yazıram. 2x kiçikdir nədən? Böyükdür nədən? Kiçikdir. Böyük bucağımız təbii ki bu olacaq da. Düzdür mü? Mənfi pi böl 6. Bilirik də mənfi istiqamətdə hərəkət elədikcə kiçilir bucaqlar. Mənfi pi böl 6. Nədən böyükdür uşaqlar? Mənfi 5 pi böl 6-dan. İndi hər tərəfə 2 dövrünü də əlavə eləyək. Düzdür mü? 2x kiçikdir. Mənfi pi böl 6. Üstə gəl 2 pi k. Bu da böyükdür. Mənfi 5 pi böl 6 üstə gəl 2 pi k. İndi uşaqlar hər tərəfi 2-yə bölürəm. Argumentim 2x olduğuna görə mənə x lazımdır da. X kiçikdir. Mənfi pi böl 12 üstə gəl pi k. 2 pi k-nı da bölməliyik də. Mənfi 5 pi böl. Mənfi 5 pi böl 12 üstə gəl pi k. Biraz səliqəsiz yazdıq. İnşallah başa düşdünüz. Bu da hansı variant uyğun gəlir? Bəli, B variantına. Aydın oldu. Baxın, B variantına uyğun gəldi. Baxın, burada bir dənə diqqət səhv elədik. Ona görə uzandı. Misal, 2A plus 1-i biz 2 sinusa keçəndə minus 1 kimi yazdıq. Unutduq. Ona görə belə oldu. Uzandı, yəni misalın həlli. Bu qədər uşaqlar.
Bunlar çətin tipli, çətin tipli deməyim uşaqlar, həlli vaxt aparan izahı da, yəni bunu siz özünüz bilib yazdığınız zaman bəlkə də 2 dəqiqənizi alar bu misal. Amma bunu izah elədiyin zaman ona görə belə 34-35 dəqiqə çəkir. Bu qədər. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın.